Biri var idi, biri yox idi. Bir baba ilə nənə var idi. Bir gün baba nənəyə deyir ki, qoğal bişir. Nənə bir gözəl həvəslə xəmir yoğurmağa başladı. Nənə qoğalı xamaya batırdı, yağda qızartdı, soyuması üçün pəncərənin kənarına qoydu. Biraz keçdikdən sonra qoğal dığırlanaraq pəncərədən masaya, oradan da döşəməyə, oradan da qapıya doğru, oradan da eşiyə, oradan da otların üstünə, oradan da arıtmaya, oradan da həyətə, oradan da darvazaya, oradan da daha uzaqlara dığırlanmağa davam etdi. Yolda qoğal dovşana rast gəldi. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə ay dovşan, sənə mahnı oxuyaram, dedi və oxumağa başladı. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam. Səndən nə var qaçmağa? Qoğal biraz dığırlandıqdan sonra yolda canavara rast gəldi. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə canavar qardaş, sənə mahnı oxuyaram, dedi və oxumağa başladı. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam. Dovşandan da qaçmışam, səndən nə var qaçmağa? Qoğal biraz daha dığırlandıqdan sonra yolda ayıya rast gəldi. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə ayı qardaş, sənə mahnı oxuyaram, dedi və oxumağa başladı. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam. Dovşandan da qaçmışam, canavardan da qaçmışam. Səndən nə var qaçmağa? Qoğal biraz daha dığırlandıqdan sonra yolda tülküyə rast gəldi. Qoğal, ay qoğal, sən nə qəşəngsən? Qoğal isə oxumağa başladı. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Babadan da qaçmışam, nənədən də qaçmışam. Dovşandan da qaçmışam, canavardan da qaçmışam. Ayıdan da qaçmışam. Səndən nə var qaçmağa? Nə gözəl mahnıdır bu, tülkü dedi. Amma qəşəng qoğalım mənim, mən qocalmışam, pis eşidirəm. Sən gəl otur mənim burnumda və mahnını burada oxu ki, yaxşı eşidim. Qoğal tülkünün burnuna tullandı və mahnısını yenə oxudu. Tülkü dedi, çox sağ ol qoğal, əla mahnıdır. Yenə də eşitmək istərəm. Sən gəl, dilimin üstündə otur və mahnını sonuncu dəfə yenə də oxu, zəhmət olmasa. Qoğal elə təzəcə tülkünün dilinin üstünə atlamışdı ki, tülkü ham deyib qoğalı yedi.